toyların, məclislərin gözəl çağında Allah təala xalqımız həmişə toy qismət eləsin. O gözəl günlərin birində toyun axırında ev sahibi dedi, bəylər müəllim, sənə pul verməyəcəm zəhmət haqqı. Sən balamın toyunu çox gözəl apardın, maşallah. Mövsümə az qalıb. Yəni, bir gün sabah taxıl biçimidir, sənə bir ton taxıl verəcəm. Mən də fikirləşdim ki, azdan çoxdan cəmaatdan da indi nəməl, şabaş yığılıb, bəs yol pul var Allah'a şükür, bəs eləyər. Elə bir ay gözləyim, elə bir ton taxıl versə, toyuğa cüyə bəs eləyər. Dedim əlim, zəhmət çəkib gəlmə, özüm göndərəcəm. Elə ki, gördün elə evin arxasında maşın siqnalı gəldi, böyük bir maşınım var deyir, qəzəl üç deyir, bilməm, zil maşını deyir. Hələ siqnal verən kimi çölə çıxarsan, uşaqlar özü yığacaq ambarına, yəni, haradası bir yeri varsa göstərəsən, belə. Mən də bu ümidlə elə hey gözləyirəm, biz 5 ildir, 6 ildir deyən mənim nə qədərdirsə, elə hey haradakı bir böyük maşın siqnalına oxşayan siqnal verir, çölə çıxıram, görürəm başqa maşındır. O pul öz yerində, taxıl öz yerində, bütün bir xəstəliyə tutmuşam ki, harada siqnal görürəm, çönüb baxıram, deyirəm ki, əmi oğlu taxılı göndərib. Bəli, bu zarafat olsa da, bunun kökündə həqiqət var, olan şeydir bu. Bir beş bətlik belə bir şey eləmələ gəldi bu qardaşın bana bu hörməti ilə. Ay söz verib, ay sözündən qaçan dost. Qardaşı itirdi qiymətini, söz sahibi oldu. 50 yaşda bizə yalan yaraşmaz, doğru gözdən düşdü, söz sahibi oldu. Gəl mənə danışma köhnə nağılı, yaxşı dostluğun olmamışam paxılı, yüzü 10 ildir gözləyirəm paxılı, yollara baxmaqdan göz sahibi oldu. Biz and içib qardaş olaq demişdik, çətin gündə sirdaş olaq demişdik, süfrəndə çay içib çörək yemişdik, çörək hayf oldu, bu sahibi oldu. Bu qədər vəfasız bilməzdim səni, gözlə deyə deyə anlattıq məni, barı arpa göndər gəl töyox dəni. Ördəklər qırıldı, qaz sahibi oldu. Gireyli bəylərəm, küsmə sözümdən. Sən allatdın, mən incidim özümdən. Dostlar da, dostluq da düşdü gözümdən. Dostlar da, dostluq da düşdü gözümdən. Aslar üzə çıxdı, üz sahibi oldu. Aslar üzə çıxdı, üz sahibi oldu.